Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 92, 91, 170 marşrutlarından 200 metr məsafədə, maksimum deyirəm, 150-200 metr məsafədə şəxsi inşa olunmuş 2 otaqlı, 6 qarajlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram bu ev. Gördüyünüz kimi həyət yanı sahəsi hardasa təxmini bir 40-50 kvadrat olar və yox, 50-60 kvadrat olar təxmini deyirəm. Qoşa daşdan inşa olunub. Gördüyünüz kimi rigerlər zat atılıb. Atmalar 40 sm atılıb, altı izolyasiya olunub. Riger kəmərlərdir. Bax belə şəxsi tikildi. Gördüyünüz kimi bax belə beton rigerlər atılıb üstünə. Altına nə istəsəniz artıq əşyalarınızı yığa bilərsiniz. Yuxarılar hamısı izolyasiya olunub. Evin içinə yüngülvari kosmetik xərclər lazımdır. Gedək indi evin içi ilə tanış olaq. Gördüyünüz kimi hazır rahat 6 qarajlı 2 otaqlı evdir. Bax buradan keçirik. Qalxırıq evin içinə. Hündür kürsü gördüyünüz kimi hündür. Buradan daxil oluruq evin içinə. Bu evin polu laklanmalıdır. Hündürlüyü 3 metrdən çox olar. Bax nəzərinizə çatdırım. Şəxsi ev olub. Evdə kirayəşin qalıb, sonra mən biləm deyəsən. İndi satışa çıxardılar. Bura sanuzel hissəsidir. Gördüyünüz kimi sanuzel hissəsidir. Evə polları laklanmalıdır. Aboylar vurulmalıdır. Yəni elə çox xərci yoxdur. Bura mətbəx hissəsidir. Bazara uyğun qiymət tənzimlənib, indi sizin nəzərinizə çatdıracağam. Burada bir yataq otağıdır. Gördüyünüz kimi hardasa 14-15 kvadratlıq yataq otağıdır. İşıqları yanmırdı ya. Burada qonaq otağıdır. Qonaq otağı da hardasa təxmini deyim, sizin nəzərinizə çatdırım. Demək, hörmətli izləyicilər, 360-ın, 370-in hardasa 6 metri olar. Bəlkə də çox. 6 metrdən çox olar. Ev kurqabı qoşadaşdan inşa olunur. Bu da arxa pəncərəsidir. Hörmətli izləyicilər, bazarda 3 otaqlı evlər 75,5-dən başlayır, nəzərdə çatdırım. Yəni üzü yuxarı. Hələ 4 otaqları demirəm. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. Mətbəxi də hardasa 9-10 kvadrat olar, təxmini ölçü deyirəm. YouTube'da, Instagram'da, TikTok'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılır. Kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Zəng vuran zaman. Yenə qeyd edirəm, bax belə evlər, 3 otaqlı evlər 75-dən, 70-dən başlayır, 65-dən başlayır bəzən evin yerinə görə. Bu evə yaxın, yola yaxın olduğuna görə bu evin start qiyməti 52 mindən start qiymətdir. Real halda olsa endirim olmağını birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözdə ev sahibi deyəcəyim. Hörmətli izləyicilər, yəni elə çox xərci yoxdur buranın. Amma bazar qiymətinə də normal olunacaq. Yəni 6 qarajlı, hündürdür, 2 həyəti var. 3 otaqlı yenə qeyd edirəm, 75-dən başlayır üzü yuxarı. Bu da 2 otaqlı kimi bazara uyğun 52 min tənzimlənib. Yəni qiymət qoyulub. Real halda olsa birbaşa başdakı nömrə ilə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah Allah'a.